Aycan. Ne tersen? Sağ ol Can, sen ne tersen? Valla dünən sən bizi yenə məyus elədin. İndi səhhətin nətərdir? Dünənlərim kimya almışdın, gəldin. İndi özünü nətər hiss elədin kimya terapiyadan sonra? Bilirsiniz ki, əvvələ salamlarım hamını. Çox sağ olun. Mən hər zaman nəzərində saxlayırsınız. Diqqətim üstündədir. Allah həmişə üzərinizdə olsun. Mənə dua eləyən insanlara təşəkkür bildirəm sayəndə. Dünən kaldım kimyanı, adeta mənə kürəyimi vururdu, bir də böyrək hissələrimi vururdu. Bu dəfə nədəsə qarın hissələ vurur. Bilirsiniz ki, kimyoterapiya harası təsir edir. Qarın hissələ təsir edir, bu da laf çox gərincidir. Çünki qarın hissədən ən az 5 dəfə mələt olmuşum, 5-6 dəfə. Çox bəş ağrılarım var, çox bəddim var. İnşallah toparlanıram, çalışıram, yıxılmayam. Dünən belə bir şey söyləmişsən ki, ağciyərinə mi yayılıb nəsə, bilmirəm, sən mi söyləmişsən bunu, özün mü verdin? Deməli, əvvəl birinci Milan Ekolojiya bütün orada olan personel, bütün hər kəsə təşəkkür edirəm. Tez-tez danışacağım ki, vaxtda çox hamıya bilirəm ki, mənim vaxtda işlər çox düzəndir. Yo, yo, narahat olma sən, narahat olma. Birinci əməliyyatım, birinci şiş uşaqlı boynundan tapılmışdı. Kimyoterapiya aldım, onun demək olar ki, axırına çıxdıq. Çünki MRT-də sıfıra bərabər bloklanmışdı. Çox gözəl nəticələr oldu, çox sevindik. Hər 3 aydan, 6 ay, 1 aydan bir getməliyəm, mən 2 aydan bir kontrola gedirdim. Sağ olsun, həkimlərim də mənə çox diqqət göstərdilər. Bu, aprel ayı gəldi, vaxt düşdü, yenə mən müayinə vaxtıma. Aprel ayında böyrəyimin damarlarından törəmələr çıxdı. Onu da tez üstlərə düşdürlər, 2 ay dərman şəkildə terapiya qəbul etdi. Bilirsən ki, pandemiya ilə əlaqəli həm işə çıxa bilmədiyik, həm ölkədə çox diqqətli olaraq sizdik, bizdik, hamılıqla çalışdıq ki, yoluxmalarımızın sayı az olsun. Biz elə xəstəyik ki, biz tez tuta bilərik. Ona görə mən 2 ay demək olar ki, evdən çıxmadım, ancaq dərman qəbul edə bildim. Yenidən MRT olundum sonuncu bu həftənin əvvəlində. Çox güzəl xəbərlər oldu. Nə böyrəkdə, nə uşaqlıq boynumda şişlər tapılmadı və həkimim deyik, bu da sevindim ki, MRT-nin cavabı gələndə, bu da sevindim ki, şükür Allaha, bunun dörtəsindən gəldik. Amma ağciyərin MRT-si gələndə çox təəssüf etdim. Hətta üzümə dedim, niyə axı, niyə çəkmək o qızdan, niyə bunda, niyə yenə? İndi də ağciyərimiz çıxıb, oradan şişlərəmək. Buna görə kimyoterapiyaları qəbul edirsən tüzələ, yoxsa? Mütləq, o anınlaca, elə bir ikinci gün cavab alan kimi həkimlərim fürsəti fövqə vermədən tez analiz aldıq cavablarını alan kimi o deyək yatırdılar məni və birinci ximiyamı aldım. Məndə belədir, mən pütöv ola bilmirəm, qanım çox aşağı olduğuna görə bir ximiyanı iki yerə dövür yalırıq. Birinci hissəni aldım, birinci ilə ikinci etapını aldım. İnşallah alacaq. Bundan sonra neçə kimyoterapiya yazıblar buna görə sənə? Bizdə necədir? İndi hər yerə görə dəyişir kimyalar. Bilirsiniz, böyrək də başqa cür olur bildiyim qədər. Yəni, bu ağciyarın mənə birinci kimya çox yaxşı təsir etdiyinə görə bunu məsləhət gördülər. Mən də bir məmləyyətlə razılaşdım. Amma üç kimyadan sonra tərkibi dəyişilə bilər. Kimyadan sonra özünü necə hiss edirsən, gələndən sonra? Mən yıxılmaq xoşlamıram, bilirsən. Səhər tezdənin durandan əyləşirəm, düşürəm. Amma ağrılar çox bəlkə olub. İndi qarın çox bəlkə, qarın istəmə, qarın ahimə çox bəlkə ağrılar. O qədər bəlkə ağrılar var ki, bəlkədən danışa bilmək. Əzələdən, ya əzələ ola bir, diafragma burada, sonra adətən diafragma ilə danışırlar. Bəs nəfəs almanda falan təngi nəfəslik, ağır nəfəs almaq? Heç yox, təngi nəfəsliyim yoxdur, bəlkə danışa bilmək. Bəlkə danışanda bu nahiyyədə ağrılar başlayır. Ona görə çalışıram ki, yavaşlayır. Bəs həkim dedi mi ki, niyə qarına vurur bu ağrılar? Yəni, ağrıya? Yox, deməmişəm, mələmitrən almışam bu günlər. Adətən belə olur, mən ilk dəfə deyildi, mən bilirəm bunu. Bədənin müxtəlif nahiyyələrinə, onurquya. Keçən ximiyalarda mənim ayaq
baş tırnaqlarımı çürütmüşdü tamamilə, ayaq tırnaqlarımı çürümüşdü demək olar, tırnaqlarımı. Yeni yeni özünə gəlirdi, yeni yeni tam çatmışdı o yerə ki, biraz bir neçə müddətdən sonra yeni dırnaqlar gəlmişdi. Yəni mən onları bilirdim, onu əvvəldən demişdim, bilirəm onu buraya bu sümürləri əzir, ximya, insan nəfəsi. Mən onu yaşlamışam artıq, sizi dəfə, iki dəfə deyim. Dəstək olanların var mı? Mənəvi dəstəyin, yoldaşın, evdəkilər? Bilirsiniz, Zaur. Mən ümumiyyətlə Allahın xoşbəxt bəndəsiyəm ki, mən fikirləşirəm ki, nə yaxşı Allah bunu mənə verir, mənim yaxınlarıma vermədi. Çünki mən onları çəkə bilməzdim. Yəni, çəkə bilirlər. Mən özüm özümü çəkə bilirəm. Təbii ki, ailəm çox mütəssirik, çox mütəssirik, çox. Çalışırıq, ayaqda duraq, elə evdə deyirlər, yaxşı olacaq, nə olacaq, sən bunun təsirindən gəlibsən, bəzən güclə olmaq da çox pisdir. Ona görə pisdir ki, hamı inanır ki, yaxşı olacaq, nədən yaxşı olmadı. Yəni, Allaha pənah deyirəm, inşallah ki, yaxşı olacaq, inşallah ki, mən yıxılan insan deyiləm. Amma bəzən görürsən ki, güclə olmaq da çox pisdir. Kimdir o? Zəhra. Gəlsin də yanına. Yuxusu gəlirdi, ədiyalı ilə gəlir, gedir ki, gəlməliyəm. Gətir, gətir elə ədiyalı gəlsin, gəlsin yanına da. Zəhra. Zəhra. Görək gəldim, çox pək yuxusu gəldim. Zəhra. İkinizsiz evdə? Yox, real evdə. Real evdə? Uşaq orada baxır, saxlayır ki, gəlməsin. Niyə qoy gətsin də? Denen götsün gelsin. Bilirsin. Deyir ki mənə... Eşidirəm, eşidirəm. Məsəl, mənə deyir ki sən yeni yeri dila. Günzalı eşidirsən? Mən eşidirəm, eşidirəm sən. Ha. Biraz ama ətə qana gəlmisən elə bil. Niyə belə pauzaya düşüb? Bəlkə özü bağlayırım. Ha, onun yəqin Skype-ına zəng. Telefona zənglər gəlir. Ya zəng etməyin telefonuna, qoy adam danışsın, xahiş edirəm. Amma güclü qızdır Tünzalı, çox güclüdür. Amma qəşək bir söz deyir ki, ailəmdəkilərə yaş ki, Allah Teala. Hə? Buyurun. Zəhra xanıma baxanda. Tünzalı eşidir misin? Hə, buyur. Gəldi mi Zəhra? Necə? Gəldi Zəhra. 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 Ayrı, onu gətir də bura. Zəhra. Gəl anla qurbat. Geçiyorum bura. Bura çık bura. Bura gel. Yavaşça gel. Yavaşça gel. Gel. Zahra'ya salam de. Az ne tersen. Ben yakışıyım. Sen ne diyorsun? Yakışı beni. Ben yakışıyım de. Yakışı beni. Yakışı olasın. Kes tanışır sözleri. Canım. Allah korusun. Allah korusun Tünzay. Allah balanı saklasın. Allah seni korusun. Qoy getsin, yatsın. Qoy getsin. Git ataya. Git ataya. Qapını. Lütfən. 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 Yuh, yuh, yuh. Belə zarım, əziz zarım, qardaşım. Ay can. Çalışıram. Sənin səsin mənə yaxşı gəlmir. Mənim səsim çıxır ki, hələ bir yaxşı da gəlsin. Ey gidi dünya.